Salam hörmətli tamaşaçılar, xoş gördük sizləri. Güney Azərbaycan Televiziyasının Ustad Dərsi proqramından bugün sizləri daha bir maraqlı qonaqlarla tanış edəcəyik. Təbii ki, onları siz tanıyırsınız, amma bu verilişin formatı daha genişdir. Bu verilişdə aşıq sənətinin qaydaları sözün əsl mənasında tam formada gözlənilir və aşıq sənətinə məxsus nələr varsa bu verilişdə biz çalışırız ki, onların hər birini göstərək sizlərə təqdim edək. Biz qeyd etmişdik ki, ötən verilişlərimizdə aşıq sənəti müəyyən bölgələrdə özünə məxsus formalarda inkişaf etmiş və özünə məxsus üsluplarda, özünə məxsus bir məktəb yaranmışdır. Biz Təbriz məktəbi, Göyçə məktəbi, Borçalı məktəbi, Şirvan məktəbi, bunları mühitlər də adlandırmaq olar. Haqqında danışmışdıq, müəyyən bilgilər vermişdik. Lakin bugün biz Şirvan aşıqlarını sizə təqdim edirik və onların ifasında siz müəyyən havalar eşidəcəksiniz. İlk öncə qonaqlarımızı təqdim edək. Vüqar Mahmudoğlu. Xoş gəlmişsən, Vüqar müəllim. Elə də o bir qonaqları xahiş edirəm, özün təqdim elə. İlk növbədə mən tamaşaçıları salamlayıram, sizi salamlayıram və mənim sağcına hücumçu deyirlər də, aşıqlar. Bəli. Balabancı, gözəl balamız Süleyman qardaşımızdır və mən nağara ifaçı. Bilirsən ki, Şirvan aşıq mühitində biraz ifaçılıq, yəni ifa tərzi tamam başqadır. Bugün tək gətirim, yetim qoymuşam belə deyəkdir, onu qoşasız gətirmişəm. Asim qardaşımızdır bizim. Çox gözəl. Hər biriniz xoş gəlibsiniz. Və təbii ki, biz növbəti verişlərimizdə sizin o istəyi bir az da genişləndirərək yerinə yetirəcəyik. Mən ondan başlamaq istəyirəm ki, hörmətli tamaşaçılar, Vüqar Mahmudoğlu sənətkar ailəsində dünyaya göz açıb. Elə Mahmudoğlu deyəndə yəqin ki, sizlərə də tam aydın oldu. Aşıq Mahmud Şirvan mühitinin gözəl aşığı olmaqla bərabər, o həm də Türk dünyasında sevilən bir sənətkar oldu. Allah rəhmət eləsin, o dünyasını dəyişib. Yəni, mənə də qismət oldu ki, bu ustadla haradasa çiğin-çiğinə işləyim və müəyyən aşıq sənətinə mənsub olan havacatları ondan öyrənim. Çünki bildiyiniz kimi, mən qərb mühitində doğulsam da Şirvan aşıq havalarına daha çox meyilliyəm. Çünki Şirvan aşıq havaları sözün əsl mənasında insana bir ruh verən, bir qol qanat verən havacatlardandır. İndi birazdan siz Vüqarın, Aşıq Vüqarın ifasında onu dinləyəcəksiniz. Və istəyərdim ki, biraz geniş məlumat versin Vüqar özü, əvvəlcə atası haqqında, sonra keçsin özünə. Çox sağ ol, Nemət. Bayaq salamladım, bir də təbrik edirəm verilişini. Qayım qədim olsun, aşıqların dinləndiyək də, kötməcəli olsun. Həmişə o bir ocağa deyərləri, ütü sürsün, ışığınız yansın. Həmişə bu ocaqlı közdə olsun, biz də gələk isinək onun qırağında. Və mən, bu suallar mənə dəfən-dəfən veriblər, sənətə necə oldu gəldin, necə oldu gəldin və kim? Təbii ki, Aşıq Mahmud deyəndə təbii... Yox, hələ sən gəlişini saxlayırıq kincətləndə, hələ Aşıq Mahmud haqqında. Aşıq Mahmud haqqında, yəni mən əslində cürət eləyib, danışan mərəm onun sənəti haqqında, yəni o boyda böyük sənətkər haqqında. Amma o deyə bilərəm ki, Aşıq Mahmud bizim ailəmizin başçısı olub, mənim valideynim olub. Allah bütün keçənlərə rəhmət eləsin və eyni zamanda adam var eldən gedir, adam var evdən gedir. Və o gedəndə də eldən getdi, obadan getdi. Aşıq Mahmud ali təhsilli insan idi, 2 universitet bitirmişdi. Ziyalı insan idi, yaxşı ailə başçısı idi, yaxşı dost idi, 20 il. Biz Aşıq Mahmuddan çin-çinə çalışmışıq. Bilirsən ki, mən qarmon ifaçısı olmuşam əvvəllər. Və Aşıq Mahmud ansamblında, Aşıq Mahmud ansamblında 20 il onu əyanı olaraq müşahidə eləmişəm. Biz gecəmizdə bir olub, gündüzümüzdə bir olub, səfərlərə getmişik. Ata evladlıqdan əlavə həm də ondan mən yol yoldaşı olmuşam. Yaxşı yoldaş idi, yaxşı qardaş idi, yaxşı oğlan idi. Allah bütün keçənlərə rəhmət eləsin. Yəni, Aşıq Mahmud haqqında mən bu qədər danışa bilərəm. Amma mən deyim ki, sən elə doğrudan da xoşbəxt sənətkarsan ki, ata ilə bir yerdə işləmək sənətdə doğrudan çətindir, hörmətli tamaşaçılar. Burada müəyyən məqamlar var ki, üst-üstə düşməyən məqamlar var. Amma ata ilə oğul o sənətdə paralel gedə bilirsə, deməli, hər iki halda bu ailənin
elə tərbiyəsinin göstəricisidir. Çünki məclislər özümüz şahid olmuşuq. Məclislərdə cürbəcür gözlənilməz hadisələr olur. Ona görə də əksər hallarda evladla atanın birgə işləməsi biraz ikinci planda olur. Yəni bu nadir hallarda olan bir hadisə. İndi isə keçək özümə. Neçənci ildə doğulmuşsan, harda doğulmuşsan, sənətə niyə gəlmişsən sualı artıqdır burada. Çünki sənətkar ailəsində ancaq bu cür ola bilərdi. Nimət müəllim, 1970-ci il o vaxt Şamaxı rayonuna baxırdı. Qobustan rayonunun Şıxsəli kəndində doğulmuşam. Qobustan da hörmətli tamaşaçılar bildiyiniz kimi, qoy bilməyənlər də bilsin. Bəli, bəli. Dünyanın, belə deyək də, təbiətdə açıq bir muzeyidir. Yəni, əvəzsiz bir muzeyidir ki, Qobustanda olan o sənət əsərləri, o daşlar üzərində olan yazılar çox-çox qədimlərə gedir. Sanki elə ibtida insanın yaşayış məskənlərindən biri hesab edilir. Qobustan rayon, yəni rayonda biz, yəni orada qəsəbədir Qobustan, içəri qabısı. Bizə adətən Qabustan deyirlər. İçəri Qabustan, indiki olan divan deyirlər, belə bir rəmiz adı var divandır. Amma mən o dağ Qobustanda doğulmuşam, rayon Qobustanda. İndi adı var Mərəzə, yəni Mərəzə rayonu, Qobustan rayonu. Orta məktəbi Şamaxda bir nömrəli orta məktəbi, Sultan Mecid Gənzadə adına orta məktəbi bitirmişəm. Sonra Sumqayıtda musiqi işləyirdilər də qabaq. İndi musiqi kolleci. Onu bitirib. Musiqi kolleci. Bəli, 91-ci ildə sənədlərimi vermişəm. Azərbaycan Dövlət Mədəniyyət İncəsənət Universitetində 95-96-cı illərdə oranı bitirmişəm. Və beləcə mənim sənəd fəaliyyətim belə 2003-cü ildən də Aşıq Mahmud dünyasını dəyişəndən sonra elin təkidi ilə yəni bir cürət eləyib, özümdə bir balaca cürət tapıb saza yiyələnmişəm, aşıq olmaq istəmişəm bu qədər. Yəni, harca bir 7-8 ildə aşıqlıq eləyirəm. Min ozanı harayladın, min bir aşıq gətirdin, bu dərgaha naxış vurdun, yar yar aşıq gətirdin, gəlişinlə məclisimə sönməz işıq gətirdin. İşıqlanan çöhrələrə, üzlərə xoş gəlmişsən. Çox sağ olun. Elə doğrudan da bu sənətə xoş gəlmişsən. Çünki bu sənətə əslində elə səni kimi, sənin timsalında digər sənətkarlar var ki, doğrudan da layiqli sənətkarlardır. Elə o cür insanlar gəlməlidir ki, bu sənət öz möhtəşəmliyini qoruyub saxlaya bilsin. İndi isə deyirəm, bu məlumatdan sonra yeridir. Göstər məharətimi görək. Nə? Ürək nə istəyirsən? Hörmətli tamaşaçılar, Aşıq Vüqar gələndə siz yəqin ki, özünüz də bildiniz ki, əsl aşıq ab havası gətirdi bu verilişə. Danışığınla, davranışınla, sazınla. Sağ olun, Əmək. Bilirsən ki, hər bir bölgənin bir məclisi açması var da. Siz tərəfdə səhv eləmirəmsə divanıddır. Elə də elə. Amma Şirvan Aşıq Mühitində də peşri olardır. Gözəl. Saz gərək siniyə alınanda ilk növbədə bir peşri oxuyasın. Fərqi yoxdur. Şirvanda 7 peşri olar bilirsən. Çoban Yaylağı, İbrahimi, Hicazi, Yayma Peşro, Qaytarma Peşro, Qədim Peşro. Mən istəyirəm bir İbrahimi Peşro olsun oxuyum. Biraz ağır havalar olur. Adətən Nemət müəllim deyirlər ki, Şirvan aşıq mühitində dirinci havalar çoxdur. Var, amma klassik havalar da daha çoxdur. Mən istəyirəm bugün burada Nemət varsa, bu verilişin önündə Nemət varsa, biz klassik havalardan və savadlı musiqilərdən söhbət açarız. İbrahim Peşoğlu ilə başlayaq. Sən durmursan. Yaşa.
kaçırdı biz nuru yüzden amanam kaçırdı biz nuru yüzden alalım daha benden olmaz bizden alime kanlar akar yollar bizden amanam gören nece gözü dünya bu dünya yalan dünyaya yalan dünyaya Yabalam akar ne semti gitti öyle akar ne balam semti gitti ay dünya semti gitti her gelen mi seyretti ay dünyam her gelemi seyretti yalan göz yeherlice atmış dünya bu dünya yalan dünyaya bühtan dünyaya yalan her dünyaya yeherlice akmış dünya bu dünya yeherlice akmış dünya yörlemede sağ olun çok sağ olun eşk olsun hörmətli tamaşaçılar özünüz də gördünüz ki Vüqar Mahmudoğlu'nun ifasında səslənən bu hava necə də gözəl, profesional bir ifa idi. Ümumiyyətlə, biz aşıq mühitləri haqqında danışarkən bir məsələni xüsusi qeyd etməliyik ki, Şirvan aşıq mühitində profesionallıq daha çoxdur. Bunu açıq etiraf eləmək lazımdır. Çünki burada ansambl var. Ansambl varsa, deməli, iş birliyi var. Yəni, tək aşığın ifası, aşıq nə istəyərsə, o istiqamətə yönəldər. Ansambl olanda burada yol olmalıdır. O yolu hər bir kəs getməlidir. Yəni, musiqiçilər məni daha dəqiq başa düşər. Və mənim özümə ən çox xoş gələn məqamlardan biri də budur ki, Şirvan aşıq mühitində muğam boğazları daha çoxdur. Bu da musiqiyə xüsusi bir çəki gətirir, xüsusi bir gözəllik gətirir. Və hal-hazırda Qərb mühitinin aşıqları da, onu deyim ki, cəhd edir ki, bu muğam boğazlarından istifadə eləsin. Mən istəyərdim ki, Vüqar müəllim, bu Şirvan mühitində olan, siz bəyək o peşroların adını çəkdiniz, qədimi havalardan, nə bilim, elə havalar varmı ki, onu az istifadə edirlər. Bizim mühitdə də, Qərb mühitində də var ki, bir 30 havaya qədəri daha populyardır, daha çox istifadə olunur. Yerdə qalan o klassik havalar var ki, o ancaq xüsusi sifarişlər olanda oxunur. Çünki hər bir kəs çalışır ki, elə havacatlar var, onun texniki imkanı, oxunması hamıya çatır. Elə havalar da var ki, onu xüsusi istedadlı tamaşaçılar duya bilir. Ha, bu nöqtəyi nəzərdən sizdə hansı havalar var? Belə. Mənim çox soyuq adam bu soyuq. Bizdə mən, misal üçün, bir neçəsi nümunə göstərim. Mansırıdır, Bəhmanıdır, Məmməd Bağrıdır, Sultanıdır, Köroğlu sürtməsidir, Bozğudur. Yəni, bu silsilədən bir neçə havalar var ki, Məmməd Hüseynidir. Bunu
hər dəqiqə hər bir kəs oxumaq istəmir. İfa tərzi çətindir. İfa tərzinin çətinliyindən əlavə hər bir kəs istəyir ki, hamıya tez çatan havaları ifa etsin. Şirvanda da elə, təbii ki, təbii ki var. Təbii ki var. Hansı havalar? Bizdə ən çox oxuna bilirsən də Ordubadı oxuyuruq. Şirvan gözəlləməsi oxunur. O narağazınar çəvirlər. Məsələn gözəlləmə oxunur, zil müxəmməsi oxunur, orta müxəmməsi oxunur, müxəmməslər oxunur. Amma o ki qaldı bizim bu Qabistanı havası var bizdə. Bəli. Ağır havadır. Gəray havası var, gəraylı havası var, qaytarma havası var. Məsəl üçün Koroğlu havaları var ki, bunu nə cəmaata cəmaat deyək də indi bizim dinləyicilər bizə tamaşaçılar. El aşıq dillə danışaq. Məclis. Bəli, məclisə. Cəmaata məclisə biraz gec çatır. Xüsusilə də müasir dövrdə nimət. Bu uşaqların ki indi bu sivilizasiyada inkişaf eləməyi, birbaşa bu xarici dövlətlərə inteqrasiya olunmaları, nə bilim nələrini gətirib elə bir vəziyyətə çıxardıb ki, uşaqlar o belə deyək də biraz o çəkidən imkanı daralıb. Hə, vaxtdan əlavə həm də çəkidən biraz yüngül havalara meylli olurlar. Amma bizim bu gün çox sağ ol ki, bu gün bu veriliş çox vacib ümumdə verilişlərdən biridir. Biz olmalıyıq. Bu gün öndə gedən bir balaca, yəni orta nəsil nümayəndələri bizik. Biz təbliğ eləməliyik. Havaları Mansur havası, Qabistan havası, deyək, Məmməd Bağrı havası, Gəray havası. Mən bu havaları ki, hansı itib batıb gedir. Mən bu yaxında Rasim var balavan çalan. Yəni ki, Rasim Ələskərov, usta sənətkarımızdır. Onu təsadüfən görüşdü, usta nə var, nə yox. Dedi ki, bəs bir yayma peşiro var, heç o oxumursunuz. Yayma peşiro mən eşitmişdim. Havanın adını eşitmişdim. Usta varmı səndə? Elə Allah şükür texnika oradan inkişaf eləyib ki, maşında əyləşdi. Sən Allah bunu bir zümzümə elə bunu. Hələ balabanda yox. Dodağında zümzümə elədi yazdım. Və mən onu artıq deyərəm ki, həyata qaytarmaq istəyirəm. Allah qoysa bu yaxında lent yazılarda yazılacaq. Onu istəyirəm yaza. Və İstəyirsən yoxsa qaytardın? Yox, qaytardım. Qaytardım. O qaytaracaq. Balabancı biraz xəbərsizdir, amma elbəsə təksazlandır. Yox, elbəsə yox. İtmiş mallar təksazlandır. Onlar. Çünki belə hallar çox olur ki, mənim öyrəndiyim havalar var ki, Təbriz aşıqlarını öyrənmişəm. Bu tayda o istifadə olunmur. Mən onu efirdən çaldım, hətta belə bir xahiş elədim ki, bu havanın adını kim tapsa, mən ona bir saz bağışlayacaq. Çalışın bu havanın adını tapın. Həmin havanı mən 3 ay canlı yayımda, bilirsiniz ki, saz verilişi gedir. İndi ola bilər ki, kanalın adını demək hansısa formata uyğun gəlmir. 3 ay o veriliş getdi. Hər gün həmin havadan 2 dəqiqəlik getdi. Və həmin söz təkrar olundu. Bu havanın adını tapana saz bağışlanılacaq. Bu havanın adı bilinmədi. Amma sonra mən 3 aydan sonra havanın adını dedim. Və hansı ustaddan öyrənmişəm, onu da dedim. Əbdüləli, Allah rəhmət eləsin, rəhmətə gedib. Aşıq Əbdüləldən öyrənmişdim, Misri Gül havası idi. Yəni, belə hallar olur. O, bilməmək eyv deyildir. Bilməmək eyv deyil, bilmədiyim bilsə ki, hər kəs öz bilmədiyim bilsə bilmək. Siz də ona görə dəvət eləmişik ki, elə bu cür havaları da təqdim eləyəsiniz. Bir də Aşıq Vüqar, bu verilişin vaxtı da genişdir. Formatı da gözəldir. Yəni, istədiyin qədər. Ürəyi boşalda bilərsən, istədiyin qədər havacatlar təqdim eləyə bilərsən. Ürəyin nədən istəyir? Aşıq sənətinə mənsub olan dastan, qaravəlli, ustadnamə, təcnislər, müxəmməslər, divanilər, peşrolar, vicitnamələr, cəhannamələr, nə istəsən deyə bilərsən. Qoruq qaytaq yoxdur. Qoruq qaytaq yoxdur. Əsl aşıq məclisi. Bəli, təbii. Onda icazə versin, bir dənə klassik hava oxuyum. Sən... Buyur. Necə istəyirsən? Bilsən, də bu... Gələ insan özündə olan o müəyyən problemlər var ki, nəvət, onu deməyə bacarsın. Ən yaxşı oğlu odur ki, o bildiyin, o özündə olan küsuru və yaxud zəif cəhəti deyir. Yəni, mən sənin yanında sazda çalıram. Sən bilsən, sazsan da hərdən üzrəyi hesab elə ki. Yox, əstəğfurullah. Biz... Yox, belə də bu... Da bu verilişin formatında yox idi bu cür. Yox, belə də onu deyirəm də, yox. İndi, Aycan, sən sazı götürənə qədər mənə üçün maraqlı gəldi ki, sən iki sazla gəlmişsən. Sən niyə gəlmişsən? Nə demək istəyirsən? Heç nə. Əslində, heç nə. Sadəcə vaxt aparmasın, sazı kökünü dəyişsən, nəm, ney, nə... Təbii, bunlar bir zarifatdır ki, biraz da təbiilik yaransın. Gələm bir döymə kərəmi oxuyum. Olar. Nə deyirsən?
Çox gözəl. Nətən məsləhətdir? İşləmiş abadda var səndə. Töker Xəzəl, bay soldan bağlar töker Xəzəl, bahar olsan baxsalara bahar gəlir. Ey bir gün olsan özəlin bəxti bal. Deyləm ana özəlin bir gün olsa bəxti bal. Gəllər bağçasından ona bar. Sağ elim kurbana gözleri karayım. Bakma sağ ol. Yaşa. Eylem ülkeye müzdene yaşlayam ne adam ey yar yanında. Ne gemcünem ne şadam aman amanım bu yaman aman. Ne yaman kendimizde ne yaşlayam ne adam. Adama yanala ne bela sen adama deyirəm ayağalar ne bela sen adama kor qururam tərlan üçün sən gəlmən aşı gecədən gedər deyirəm mən aşı gecədən gedər kervan hey gecədən gedər hey Namani iki sevgi anemet kavuşmasa zehlem geyrem zehlem ol gezeden gider neyle neyle yalan etme bugün o gözleri karayı Sen gel üstü bendendi. Yere duruşunla yaldı canımı. Kurban yolduğun ya mayalan gözleye. Yere Dağda qar usandırar beləsinə beləsin. O sinənin üstə üzüm beləsinə beləsin. Məzlum tək üryan olmağa, yolunda giryan olmağa, ana əmət nə var ki qurban olmağa beləsinə beləsin. Beləsinə.
Təbib naşı bəhmən xəstə. Dərd artırar dəstə-dəstə. Baş qoyaydım sinə üstə. Bax, beləsinə, beləsinə. Geynəm mənim sevgilim duran gözəl pəriyəyəm. Qayzəy vurmasın ötən günlərin. Mən ki qədir bilərəm ay yerlər, ay obalar əzəldən bəri sizinləyəyə. Geynəm sizinləyə etmişəm. Cəmalən gözlər, ay ay cəmalən gözlər, ay cəmalən gözlər. Geynəm Abbas deyil, gəncin üstü bədəndir. Geynəm Abbas deyil, gəncin üstü bədəndir. Heç bilmirəm nədən Aləmə gen dünya Nələ dar gəl Neynə gəl Neynə ya dərdin oldu Qıma gözləri Qaray mənəm sənin qumar gözün qurbanı Yarı yıqada dey Alamacaq Çox sağ olun, təşəkkür edirəm. Yadıma bir keçmişdə olan, məclisdə olan bir hadisəni saldı sənin bu ifan. Çünki yaşa-yaşa dedim, sonra da çox yaşa dedim. Kiçik yaşlarımda bir toy məclisindəydim. Hörmətli tamaşaçılar, aşıq oxuyur. Atam elə aşıq oxuduqca yaşa-yaşa dedi. Birdən qayıtdı ki, çox yaşa. Mən maraqlı gəldi mənim, çünki bu nə deməkdir? Dedim, niyə əvvəl yaşa-yaşa dedin, sonra çox yaşa dedin? Dedi, əvvəl yaxşı oxuyurdu. Burada elə bir gediş, elə bir boğaz elədi ki, burada artıq çox yaşa deməyin yeri oldu. Çasın. Doğrudan da çox yaşa, gözəl ifa idi. Verilişimizin sonuna çatırıq. Deyirəm, bir ifa da... Mütləq. Bir qərb mühitindən bir ifa da mən göstərim. Urfani olsun. Bəh.